Bir səs var, sehirli, sirli. Bir səs var, vətən ətirli. Bir səs var, həzin, rəngarəng. Hər çalarında bir ahəng. Dağlar qədər əzəmət var bu səsdə. El obaya sədaqət var bu səsdə. İnsanlığa məhəbbət var bu səsdə. Bu səs Mehdinin səsidir. Mehdinin səsi. Bu şeiri elimizin obamızın dəyərli xanımı Nəcibə Dərəlayəzdi mənim 60 illik yubileyimə həsr edibdir. Ana laylası tək satdır, təmizdir. Sanki bir sehirdir Mehdinin səsi. İnsan dinlədikcə ruhu dincəlir. Nəğmədir, şeirdir Mehdinin səsi. Babalar timsalı söz misalıdır. Təmiz ar, namus öz amalıdır. Mətin, əqidəli, pür kamallıdır. İgidə yaraqdır Mehdinin səsi. Güc alıb dağların əzəmətindən, Tanrım pay veribdir öz qismətindən. Gözəl Dərəlayəzin təbiyyətindən, təmiz, saf qulaqdır Mehdinin səsi. Vətən həsrətindən sıyrılıb keçib, şəhid yanğısının acısını içib, Qərbi Azərbaycan yolunu seçib, xoş gündən soraqdır Mehdinin səsi. Xoş gündən soraqdır Mehdinin səsi.